Şəhidin TV izləyiciləri, bu günlərim 8 noyabr 2025-ci il tarixdə. Məlum məsələdir ki, bu günlərim Azərbaycan xalqının zəfər bayramıdır, zəfər günüdür. Erməni mənfurların üstündə qələbə çaldığımız, zəfər çaldığımız bir gündür. Hal-hazırda biz 2-ci Fəxri Xiyaban Şəhidlər Xiyabanındayıq. Şəhidlər Xiyabanına izdihamı davam edir. Amma şəhidlərimizi bu zəfər günündə ziyarət edirik. Bu zəfər günü münasibəti ilə biz də Şəhidin TV kollektiv olaraq və Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə insanlarla bir ictimai Azərbaycan xalqını təbrik edirik. Zəfər bayramı münasibəti ilə Allah Teala cəmi şəhidlərimizin məkanı cənnət məqamımız olsun deyirik. Və bugünkü gün bizə bu zəfəri yaşadan, bizi bu xoş anları yaşadan şəhidlərimizə salam olsun deyirik. Allah Teala qazilərimizə uzun ömür, can sağlığı versin. Müharibə iştirakçılarımıza uzun ömür, can sağlığı versin. Allah köməkləri olsun. Və hal-hazırda başda Müzəffər Ali Baş Komandanımız olmaqla ön sıralarda Azərbaycanın ərazi bütövlüyünü qoruyan Allah Teala rəşadətli ordumuzu qorusun, uzun ömür, can sağlığı versin və Allah Teala Azərbaycan xalqına bir daha bayrağa pükürüb gəlmiş şəhid nəsib etməsin, Allahlarımızın gözü yaşlı olmasın, xalqımız süd əmramanlıq içində yaşasın inşallah. Və biz ən axırda və bugünkü bugün bizə bu xoş günləri yaşadan şəhidlərimizə bir daha Allahdan məkanların cənnət, məqamlarımız olmasın arzuları və heç bir zaman biz şəhidlərimizə rəhmət yox, şəhidlərimizə salam olsun deyirik. Salam olsun şəhidlərimizə. Hörmətli Şəhidin TV izləyiciləri, bildiyiniz kimi bu günlərim Azərbaycan xalqı üçün ən müqəddəs, gözəl bayramlardan biri olan Zəfər bayramıdır. Və bizə bu Zəfər bayramını yaşadan bu şəhid qardaşlarımız, qazilərimizdir, müharibə iştirakçılarımızdır. Hal-hazırda bildiyiniz kimi biz 2-ci Fəxri Xiyaban Şəhidlər Xiyabanındayıq və burada ilə qəhrəman mayor Rüfət Mürvətoğlu Əsgərovun məzarı başındayıq. Biz Qatarın İcra Hakimiyyəti Məqsədkallar Şurasının sədri Mürvət dayını gördüyümüzdə elə istərdik ki, bu zəfər günündə, zəfər bayramında Mürvət dayı öz ürəyindən keçən sözləri, öz təbriklərini xalqımıza çatmışdır. Buyurun Mürvət. Bugünkü gün bizim şəhidlərimizin, Ali Baş Komandanımızın xalqımızın nəticəsində qazanılan qələbədir. Biz 500 qələbəni qeyd edirik, Allah şəhidlərimizin ruhunu şad eləsin. Şəhidlərimizin əməyi, canı hesabına qazanılan qələbədir. Ali Baş Komandanımız hər bir çıxışında deyir ki, hərbimiz, sırtımız olsa da, müharibədə əskər və zabitlərimizin əməyi hesabında qələbəmiz qazanır. Allah şəhidlərimizin uzun şəhid eləsin. Şəhidlər şəhid olana qədər bizlərin övladı idisə, amma bugün Azərbaycan xalqında övladını həqiqətən də şəhidlər xiyabanlarında insanların axını, şəhidləri ziyarət edilməsi bir şəhid atası uygulandırır. Sağ olsun xalqımız, sağ olsun şəhidlər övladları sağ olsun.
var olun ki, öz əməyinizlə bugünkü gündə şəhidlərimizi tədbirləşdirərsiniz. Siz də xalqımızın nümayəndəsiniz, keçmiş döyüşçüsünüz, Allah sizlər də var eləsin. Ümumiyyətlə, bu qələbədə həm 92, həm 44 şəhidlərimizin əməyi var. Hamısını, Allah hamısını nüsrət edin. Mən həqiqətən istəyirəm ki, bu qalibiyyətdə bizim övladların əməyi var. Yəni, o yazılan tarixdə bizim ailənin, bizim şəhidlərimizin bu qələbədə Bizlerin şəhidin TV kollektiv adından və Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və maarif hökümlərin müdafiəsi ictimai bilimləri Tahir Məmmədov adından sizlərə qələbə münasibətlə təbrik edirik. Şəhidlərimizdə bizə yaşadıqları qələbə münasibətlə təbrik edirik. Allah Allah məkanları şəhidlərimiz ölmədikləri Allah onların torpaqsan sizlərə də ömür versin ki, siz yaşayıb şəhidlərimizi yaşadınız. Başda bu dəfər Ali Başkomandanımız olmaqla və hal-hazırda ön sıralarda bizi qoruyan, sərhədlərimizi qoruyan və rəşadətli ordumuzda da Allah'tan uzun olmasın var. Çox Əziz və hörmətli şəhidin TV izləyiciləri, bildiyiniz kimi 8 noyabr qələbə günü münasibətilə biz şəhidlər şəhərində hal-hazırda birinci fəxri xiyaban şəhidlər xiyabanındayıq. Hər zaman qeyd etdiyimiz kimi biz heç bir zaman şəhidlərimizə fərq qoymuruq. Vətən müharibəsi, vətən müharibəsidir. İstər birinci, istər ikinci. Ümumiyyətlə Azərbaycanın suverenliyi uğrunda, ərazi bütövlüyü uğrunda, müstəqilliyimizdən daha bura kimi öz şirin zanlarına keçmiş, şəhadətə yüksəlmiş, şəhidlik zirvəsini uzalmış bütün şəhidlərimizin məkanı məqamlarınız olmasına Allah'tan şəhidlərimizə salam olsun deyirik və bugünkü bu qələbəmizdə yaşadan şəhidlərimizə bayramlarını təbrik edirik, xalqımızın bayramlarını təbrik edirik. İnna lillahi ileyhi raciun. Subhane rabbike. Cennet məqamımız eləsin. Bugünkü bu zəfəri bizə yaşadan bu qardaşlarımızdır. Allah qazilərimizə də şəfa versin. Döyüşdə iştirak etmiş döyüş veteranlarımızı, döyüş işçilərimizi Allah salamat olsun. Güzel. Allah sabır versin, Allah mekanı cennet eylesin, məqamlarını söylesin. Bugünkü Azərbaycan xalqı vaxtı oğlanların hesabına zəfəri, qələbəni qeydik. Allah cəmi şəhidlərimizin məkanı cennet eylesin, məqamlarını söylesin. Qazilərimizə
şəfa versin. Müharibə iştirakçılarımıza uzun ömür, can sağlığı versin. Vətənin başı sağ olsun. Elə Allah dövlətimizi bilir. Əlbəttə, Allah dövlətimizi versin. Allah səbir versin ama. Allah onun torpağı sağlığına, yerdə qalanlara ömür versin. Məkanları cənnət məqamları olsun inşallah. Allah məkanları Allah salasınızları uzun ömür, can sağlığı versin. Yaşasın ki, şəhidlərimizi yaşasın. Allah sizlər var. Şəhidləri yaşadın sizin kimi. Gəlirsiniz, ziyarət edirsiniz. Çəkib bütün dünya görsədirsiniz. Allah sizin Borcumuz da. Allah var eləsin sizlər. Bu Azərbaycan xalqının hər bir nümayəndəsinin borcludur. Şəhidini, qəhrəmanını hər bir yerdə tanır. Çünki bu gün bu zəfəri, bu qələbəni bizə yaşadan oğullar bunlardır. Qazilərimizdir, müharibə iştirakçılarımızdır. Bir də ki, vətən qurban tələb edir. Vətən sağ olsun. Zəfər bayramlarını Allah təbir versin qardaşlar. Allah məkanları cənnət məqamları söyləsin. Çünki bugün Azərbaycan xalqı bu zəfəri, bu qələbəni bizə yaşadan bu şəhidlərimizə, qazilərimizə, müharibə iştirakçılarımıza borcludur. Allah bugünkü bu ziyarət, bu şəhidlər qəbrini ziyarət etmək, şəhidlərimizlə bir yerdə bayram keçirmək hər bir Azərbaycan xalqının borcludur. Allah sizlərə uzun ömürdən sağlığı versin ki, siz də yaşayıb bu şəhidlərimizi daim yaşadasınız. Allah sizin də bayramınız mübarək. Sağ olun. Allah səbrinizi versin, məkanları cənnət məqamlarınız olsun. Allah hər bir Allah onların torpağı sanı sizlər ömür versin. Şəhidlərimizə salam olsun. Siz Şəhidim TV izləyiciləri, bildiyiniz kimi bu günlərin zəfər günüdür. Azərbaycan xalqının erməni mənfurları üzərində çaldığı qələbədir. Və bugünkü bu zəfəri bizə yaşadan bu şəhid qardaşlarımızdır, qazilərimizdir, müharibə iştirakçılarımızdır. Və yaxtandan biz şəhidlər xiyabanındayıq, insan izdihamını görürük, şəhidlər xiyabanına axan insan izdihamını görürük və hal-hazırda biz evin tək oğlu olan, ananın gözünün arası olan Emin qardaşımızın, Emin İsmailovun məzarı başındayıq. Mən Emin qardaşımı da bugünkü bu zəfər münasibəti ilə təbrik edirəm. Və Emin qardaşımızın bizi qoyub getdiyi baş tacımız olan Məmməd bacımı da zəfər günü münasibəti təbrik edirəm. Və mən istərdim ki, elə bu zəfər günündə bu qələbəni, bu zəfəri bizi yaşadan Emin qardaşımızın bizi qoyub getdiyi əmanət olan anası, bizim Məlahət bacımız bu zəfər günü münasibəti ilə xalqımızda ürəyindən keçən sözlər desin. Buyurun. çox sağ ol, cavab edirəm. Allah sizləri var eləsin. Mən də bütün xalqımızın zəfər gününü təbrik edirəm. Mən də bütün sizləri, qazilərimizi, şəhid ailələrini təbrik edirəm. Bir ana üçün çox ağır olsa da, amma bugün mən qürurla fəxr edirəm ki, biz zəfər gününü qeyd edirik. 30 illik həsrətə son qoyan oğlanlardır. Bayramımız mübarək olsun, təbrik edirəm. Allah bizim xalqımıza həmişə bayram, ab-ı havalı günlər qismət eləsin. Var olun, çox sağ olun. Biz də Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və valideyt olmanın müdafiəsi İctimai Birliğinin sədri Zahir Məmmədovlarından və Şəhidim TV kollektivlarından bu zəfər günü münasibəti ilə bütün xalqımızı, bütün şəhid əmanətlərini hamısını təbrik edirik. Allahdan sizlərə səbir edirik. Allah səbrinizi versin və ən axırda deyirik ki, şəhidlər ölməz, vətən bölünməz. Ona görə də biz şəhidlərimizə hər zaman salam söyləyirik. Salam olsun şəhidlərimizə. Vətən sağ olsun. Siz və hörmətli Şəhidim TV izləyiciləri, Şəhidlər Xiyabanında Odlar Yurdu Birliyinin üzvü Azər müəllim yanımızdadır. İstərdik elə bugünkü bu zəfər bayramında da Azər müəllim özlərindən keçən sözləri xalqımız üçün çatdırsın. Buyurun Azər müəllim, zəfər bayramında xalqımıza nə keçən sözləri çatdırsın.
Mən də salamlayıram hər bir kəsi. Bu Zəfər bayramını hər kəs bilir ki, bunu deməyə ehtiyac yoxdur. Zəfər bayramını biz bax, birinci şəhidlərimizə borcluyuq, sonra canlı şəhidlərimiz olan qazilərimizə, veteranlarımıza borcluyuq, şəhid valideynlərinə borcluyuq və Ali Baş Komandana borcluyuq. Çünki Ali Baş Komandanın necə deyirlər, gözəl ordu quruculuğu nəticəsində bizim bu şəhid qardaşlarımız, canlı şəhidlərimiz olan qazilərimiz 30 illik həsrətimizə son qoydu. Bundan sonraki də biz sadə Azərbaycan vətəndaşlarının boynuna düşən borc, yəni bu borc məcburi borcdur və bu dəyərli ailələri unutmamaq, vaxtı-vaxtında bacara bildiyimiz qədər, vaxt olduqca şəhidlərimizi gəlib ziyarət eləmək və belə insanların qulluğunda durmaqdan keçir. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Zəfər bayramı münasibəti ilə bütün ordumuzu, əskərlərimizi, Azərbaycan xalqını da təbrik edirəm. Yenə də deyirəm, başda şəhid ailələrini təbrik edirəm. Bu zəfəri biz onlara borcluyuq və bu günləri də biz bu gün ziyarət edirik 2-ci Fəxri Xiyabanı. Hal-hazırda evin yeganə övladı, tək ananın tək övladı, ananın isə həyat yoldaşı da yox idi. Emin İsmailov, yəni məzarı üstündə, anası yanımızda Məlahət anadır. Burada bizim bir milli qəhrəmanın da anası iştirak eləyir. Təyyarə qəzasında yəni şəhid olan, rəhmətə gedən bizim Hökmə Əliyevin anası Kəmal ana da Gəncədən gəlib bugünkü gün münasibəti ilə bu ailələri ziyarət eləyir, yanlarındadır. Allah Kəmal anaya da səbir, dözüm versin. Allah o təyyarə qəzasında rəhmətə gedən hər bir kəsi Allah rəhmət eləsin, yerləri cənnətli olsun. Burada bizim Emini Yaşadaq qrupunda bir həkimimiz də var, yardımsevər həkim Günel xanım. Günel xanıma da təşəkkür edirik ki, o da 5 ildir, bacara bildiyi qədər bu dəyərli ailələrin yanında. Hər bizə təşəkkür edirik. Şəhidlərimizi unutmaq, özümüzü unutmaq deməkdir. Gəlin, şəhidlərə olan sevgimizi onlara çox görməyək. Sizə çox sağ olun deyirik. Azərbaycan çox hər zaman yanındadır, şəhid analarının doğrudan da biz şəhidlərimizin qarşısında baş əyirik və analarına ancaq dözüm, səbir arzulayırıq. Bacardığımız qədər onların yanında olmağa çalışırıq. Çox sağ olsun Azərbaycan. Hər zaman, yəni harada şəhid tədbiri olursa biz Azərbaycan yollar olacaq. Və Səbinə xanım, bunu indi yadıma düşdü deməliyəm. Mən yəni ən böyük arzularımdan biri bütün şəhidlərimizə milli qəhrəman adı verilməlidir. Amma mən hansı tədbirlərdə iştirak eləyirdim? Bizim Astaradan aprel döyüşləri bir şəhidimiz var, Pəncəli Teymurov. Onun anası birbaşa mənə tapşırmışdı ki, Bahimana, Çalış Pəncəli adı unudulmasın. Hansı tədbirlərdə iştirak eləyirsən elə, orada Pəncəlimizin də adını çək. Və mən həmişə deyirdim ki, o Pəncəli haqqında söhbət eləyəndə deyirdim ki, mən üçün milli qəhrəman olan Pəncəli Teymurovun anasının salamlarını sizə çatdırıram və şükürlər olsun Allaha ki, dünənləri biz o ana 9 il idi həsrətlə o xəbəri gözləyirdi. Atası o xəbərin həsrəti ilə dünyadan köçdü. Bahimə ana deyirdi ki, Allah mənə o həsrətlə, o xəbəri eşitmək həsrəti ilə dünyadan köçürtməsin. Nə qədər dünyadayam, o xəbəri mən eşidim və təşəkkür edirəm Ali Baş Komandana. Ali Baş Komandan dünənləri Pəncəli Teymurova milli qəhrəman adı verdi. Bu yüzdən mən elə buradan Bahimə ananı da təbrik edirəm ki, Bahimə ana, axır ki sən gözlədiyin xəbəri eşitdin. Mənə elə gəlir ki, ən çox sevinən siz olursunuz. Mənəm. Çünki hər zaman onu vurğuluyurdunuz. Mənə elə gəlir siz ən çox. O sevinci bütün şəhid. İnşallah Allah qismət eləsə, Amin. sabah tezdən planımızda var. İndi Ruslan da hə deyərsə, sabah tezdən planımızda var ki, birbaşa gedək Pəncəli Teymurovun anası Bahimə ananı canlı təbrik eləyək Astarada. Mən istərdik Kəmal ananı. Kəmal ananı da eşidək. Allah sizlərə də səbir versin. Allah səbir. Çox sağ olun. Səbir versin. Çox sağ olun. Bana Allah səbir versin. Allah məşəli eləsin. Çok sağ ol. Allah sağ ol. Allah Sana can sağ ol. Sözüne mukayyet. Sözüne mukayyet. var həqiqətən də. Bir yerde vurur. Birinci karada. Allah'tan sağ olun. Bu kardeşim. Çiçek kardeş. Bunlar həqiqətən də çox gözəl. O insan bu vətən üçün yaramışdı, bu vətən üçün. Ondan söhbət edir. Vətənin qeyrətli oğlanlarla da heç vaxt vətənin dar günündə yerdə qala bilməzdi.
Allah Bir de Allah səbrinizi versin, məkan cənnət. Burada yoldaşım. Allah səbir versin. Allah köməyiniz məkanlarını olsun. cənnət eləsin. Mən bir adaşımı öpüm. Allah Allah sizlere sabır versin. Başınız sağ olsun, vatanınız sağ olsun. Allah onların torpağı sana, sizlere ömür versin ki yaşayıp şehitlerimizi yaşatasınız inşallah. Allah sabır versin. Mekanı cennet ve gamlık olsun inşallah. Sabır versin. Allah mekanları cennet ve gamlık olsun. Allah onların torpağı sana, sizlere ömür versin ki yaşayıp şehitlerimizi yaşatasınız. Cennet değil. Allah olan mekanların cennet məqamlarınızı eyləsin. Siz də Şərqin Tövbə kollektiv adından və azımızın üstəsi şəhidlərləri, əlilləri, Allah'ın müdafiəsi ictimai birliyi tərəfə məmnun olasından Allah'tan sizlərə səbrinizi versin. Allah səbrinizi versin. Vətən sağ olsun. Sizlər adına Allah səbir versin. Mekanları cennet olsun, cəmi şəhidlərimiz. Sağ olun. Allah seni var eylesin. Allah sana uzun ömür can sağlığı versin ki bu oğlu yaşadırsın. Allah Allah sabrınızı versin. Allah mekanları cennet mekanları cennet. Allah sabrınızı versin. Allah cəmi şəhidlərimizi məqamlarımızı öyrətsin. Bugün bizi bu zəfəri yaşadan qardaşlarımızı, qazilərimizə, müharibə veteranlarımıza öz təşəkkürümüzü bildiririk ki, bugün Azərbaycan xalqına bu zəfəri yaşatdılar. Allah da Allah məkanların cənnət məqamlarını söyləsin. Allah sizlərin də səbrini versin.
bir şəhid valideyni için istərdik. Siz də bu qələbə günündə, bu zəfər günündə xalqımızı ürəyinizə keçən sözləri verirlər. Bizə bu zəfəri yaşadan başda Ali Başkomandan olmaqla bütün Azərbaycan xalqını təbrik edirik. Bu zəfər günü bayram münasibəti ilə şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı arzulayırıq. Allah ordumuzu qorusun, Allah millətimizi qorusun. Allah bir daha başımıza belə bir müsibətlər gətirməsin. Oğullar bilirsiniz də, vətən uğrunda, suverenliyimiz uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda canlarından belə keçdilər, arxalarını fikirləşmədən. Bunların qoyduğu bu əmanəti gərək gələcək nəsillərdə davam elətdirək. Bir daha yağı düşmənin arayıcı torpaqlara gəlməsin. Allah şəhidimizin məkanı cənnət məqamını cələsin. Onların torpağı sanı da sizlərə ömür versin ki, siz yaşayasınız ki, şəhidlərimizi yaşadasınız. Allah cəmi şəhidlərimizin məkanı cənnət məqamını cələsin. Bugünkü bu gün bizə bu zəfəri yaşadan şəhid qardaşlarımızın qarşısında baş əyirik. Çox sağ olun. Allah razı olsun. Və mən Şəhidim TV kollektiv adından Azərbaycan Respublikası şəhidləri və əlilləri və müharibəçilərin hüquqları müdafiəsi işçilərinin sədrına Tahir Məmmədov adından da Allah'tan sizlərə səbir diləyir, səbrinizi versin. Bu günlərim qürurlu bir gündür, xalqımızın zəfər bayramıdır. Biz də elə istərdik ki, və bu şəhid analarımız bu zəfər bayramı günündə Şəhidim TV izləyicilərinə öz arzularını gözlərdilər. Buyurun ana. Allah köməyiniz olsun, gəlib ziyarət edilsin. Biz çəkdiyimiz çəkirik, xalqımızın bayramını təbrik edirəm. Torpaqlarımız yağı düşməndən azad oldu. Prezidentimizin siyasət sayəsində, bizim oğulların şəhidliyi sayəsində çox qürurlanırıq, amma biz üçün danışmaq da çətindir. Yenə də min şükür torpaqlarımız azad oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah xalqımızı qorusun. Şəhidlərimiz o dünyası, cənnətlərimiz. Olanlarımıza can sağlığı versin. Allah səbrinizi versin ana. Allah məkanlarını cənnət məqamlarınızı eləsin. Allah onları torpağa sanısından ömür versin ki, yaşayıb şəhidlərimizi yaşadasın. Bugünkü bu gün bu zəfəri bizə yaşadan bu şəhidlərimizi zəfər getdiyi əmanətlərsin. Allah Teala Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda canından keçmiş cəmi şəhidlərimizin məkanın cənnət məqamlarımızı etsin, qazilərimizə şəfa versin, müharibə iştirakçılarımıza uzun ömür can sağlığı versin. Həmən bir şəhid anası kimi istəyərdim ki, elə bu zəfər günündə xalqımıza öz ürəyinizdən keçən sözləri verirlər. Bunlardan anası gəldi. الذين كفروا للذين آمنوا أنتم من لم يشاء الله أنعم إليكم إلا بجلال مبين ويقولون متى إن كنتم صادقين Allah sizlərə uzun ömür can sağlığı versin ki, yaşayıb şəhidlərimizi yaşadasınız. فلا يستطيعون تفسية ولا ينازعون Allah səbrinizi versin, Allah məkanlarını فإذاهم الأسباط وربهم Allah məqamlarını cələsin. يقالون أولا لمن Allah dünyaların versin. Bugünkü bugün Azərbaycan xalqı üçün bu zəfəri yaşadan bu şəhid qardaşlarımızın qarşısında bütün Azərbaycan xalqı qoşulur. Və mən də elə bir şəhid qazi olaraq şəhid qardaşlarımızın valideynlərindən istərdim ki, bugünkü bugün bu zəfəri bizə yaşadan bu şəhid qardaşlarımızın bizə qoyub getdiyi əmanətləri, valideynləri və bu zəfər günündə öz ürəyindən keçən sözləri sözlər. Buyurun.
Buyurun. Allah sabır versin. Allah mekanları cennet daha Allah sabrınızı versin. Allah mekanlarını cennet peygamberimiz eylesin. Allah Teala cem şehitlerimizin mekanı cennet peygamberimiz eylesin. Bugünkü günümüzü bir zafer yaşadan bu şehit kardeşlerimizin, gazilerimizin, muharebe iştirakçılarının bütün Azərbaycan xalqı olaraq təşəkkür edirik və belə qeyrətli oğulları böyütdüklərinə görə bizə əmanət qoyub getdikləri bu anıların mübarizində xərlərdən bugün zəfər günüdür, bütün Azərbaycan xalqının bayramıdır. Biz də sizlər belə bir zəfər günündə bir şəhid pavilyonu olaraq, bir anı olaraq öz qəlbimizdən keçən sözlərinizi şəhidin TV izləyicilərinə çatdıralım. Buyurun. Bizim üçün həqiqətən də həm sevindirici, həm kədərləndirici gündür. Sevindiricidir ki, torpaqlarımız işğaldan azad oldu. Üzülürük də ki, bizim oğullarımız torpaq altındadır. Yenə də biz oğullarımızla fəxr edirik, qürur duyuruq. Ruhları şad olsun. Bugünkü bayramı biz şəhidlərimizə, qazilərimizə, vətən müharibə iştirakçılarına borcluyuz. Çox sağ olun, sizə də təşəkkür edirəm. Allah sizlərə də uzun ömür, can sağlığı versin ki, hər zaman yaşayıb şəhidlərimizi yaşasın. Buyur, sizlər də. Kim istəyirsə öyle sözlərimi bildirəm. Ürək sözümüz odur ki, Azərbaycan xalqını bayram münasibəti ilə, Zəfər bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Allah bundan sonra bizim torpaqlarımıza, vətənimizə müharibə qismət eləməsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Onların sayəsində bu günləri Azərbaycan xalqı Zəfər gününü bayram olaraq qeyd edir. Biz də bu torpaqlar uğrunda canından, qanından keçən şəhid balalarımızdan fəxr edirik, qürur duyuruq. Allah onlara qəlbdən təbrik eləsin.
Allah canlarının cennet mekanlarında. Nərman abi, bax bu zəfər günündə, bax bu qələbə günündə bir şəhid atası kimi xalqımıza bu qələbə münasibətilə nə demək istəyərdir? Allah şəhidlərimizin məkanını cənnət eləsin. Allah qazilərimizi sağlasın. Əlbəttə, bugünkü zəfər günümüzün xalqımızın haqqı var ki, keçirtmək. Çünki bu şəhidlərimizin, qazilərimizin sayəsində torpaqlarımız, suverenliyimiz bərpa olur. Mən də cəmaatımıza qoşulub, bugünkü günümüzü münasibəti ilə təbrik edirəm xalqımızı. Deyirəm ki, şəhidlərimizin də, xalqımızın da 8 noyabr zəfər günü bayramımız mübarək olsun. Allah Teala bir də bizə acı günləri göstərməsin. Həmişə belə bayram günləri göstərsin. Allah şəhidlərimizin məkanlarında cənnət versin. Allah Teala şəhid qardaşlarımızın da məkanını cənnət məqamlarımızı eləsin. Biz heç vaxt özünüz bilirsiniz şəhidlərimizə rəhmət yox, şəhidlərimizə salam olsun deyirik. Salam olsun, bəli. Allah məkanını. Allah Teala şəhid qardaşlarımızın valideynlərinə səbir versin və onların torpağı sanı sizlərə ömür versin ki, siz yaşayıb şəhidlərimizi daim yaşadasınız. Çox sağ olun. Mən əlavə edərdim ki, siz də 5 ildir ki, bizlə birlikdəsiniz. 5 ildir biz gəlib getdiyimiz kimi siz də gəlirsiniz. Şəhidlərimizi işıqlandırırsınız. Allah sizin də ölənlərinizə rəhmət eləsin, sizə də can sağlığı versin. Bu işdə sizə uğurlar arzulayıram. Bizim Şəhidim TV kimi borcumuzdur. Hər zaman şəhid tədbirlərini hər zaman təmənnasız işıqlandırmaq və ictimaiyyətimizə çatdırmaq bizim müqəddəs borcumuzdur. Allah canı. Allah səbrinizi versin. Allah cəmi şəhidlərimizin məkanını cənnət məqamlarımızı eləsin. Allah qazilərimizə şəfa versin, müharibə iştirakçılarımıza uzun ömür, can sağlığı versin və bu gün bu qələbəni bizə yaşadan bax bu qəhrəman qardaşlarımızdır. Qəhrəman qardaşlarımızın da bayramını təbrik ediyoruz. Əsl bayram bu qardaşlarımızın bayramı. Azərbaycan xalqı üçün belə bir gözəl gün yaşatdılar, zəfər bayramını qeyd edirik. Və bunu unutmaq heç vaxt olmaz. Allah Teala sizlərə də uzun ömür, can sağlığı versin ki, yaşayıb şəhidimizi hər zaman yaşadasınız. Allah razı olsun qardaş, çox sağ olun. İstər deyilə, bax burada bir şəhid valideyni kimi, bir şəhidimizin yaxını kimi, zəfər günündə bizim Şəhidim TV izləyiciləri üçün zəfər günü münasibəti ilə ürəyinizdən keçən sözləri bildirərdim. Allah, mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Şəhid ata-analarına Allahdan səbir diləyirəm. Allah dövlətimizi, millətimizi, xalqımızı var eləsin. Başvali, başkomandanımızı olsun. Allah ordumuzu, qazilərimizi qorusun. Allah bütün şəhid analarına, atalarına da Allah səbir versin. Sağ ol, təşəkkür ederim. Bayramın mübarək. Allah razı olsun, çox sağ olun. Əmin də danışsın, əmin. Buyur, əmin. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizə salam olsun, siz demiş kimi. Bugün də çox rəhmətlər günüdür. Qardaşım dediyi kimi, torpaqlarımızın işğaldan azad olunmasında, ölkəmizin suverenliyi, müstəqilliyi uğrunda gedib müharibədə canlarını qoymuşlar, şəhid olmuşlar, qazi olmuşlar. Biz özümüz həmin müharibələrdə, 1-ci Qarabağ müharibəsində iştirak etmişik. Mən özüm də 1-ci Qarabağ müharibəsində Allah kursantım, canım, mayor, mənim gözəl, rəhmidir. Dediyi kimi sizə də minnətlərə ki, görürəm həmişə gəlirsiniz, işıqlandırırsınız, əziyyət çəkirsiniz. Çox sağ olun, minnətlər. Sizə can sağ olun, ölənlərinizi Allah rəhmət etsin. Amin. Biz də Şəhidim TV kanalları hər zaman arzu eləmişik ki və edirik də ki, Azərbaycanımızın bir adı var, vətənimizin bir adı var, Azərbaycan. Şəhidimizin də bir adı var, şəhid. Heç bir zaman Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş, istər 1-ci Vətən müharibəsində, istər 2-ci Vətən müharibəsində şəhadətə yüksəlmiş, şəhidlik zirvəsinə ucalmış şəhidlərimiz heç vaxt yaddan çıxmasın, fərq qoyulmasın, qazilərimizə fərq qoyulmasın. Təntənəli surətdə qeyd olunsun. Allah Onun övladları varsa, övladlarını daim
müəyyən dəstək olsun, köməklik göstərilsin. Azərbaycanımız müqəddəs, müstəqilliyə qədəm qoyan mülkündən daha bu vaxta qədər kim ki Azərbaycanın suverenliyi və azadlığı uğrunda şəhid olur, Allah Teala hamısının məkanı cənnət məkanı eləsin. Qazilərimizə də uzun ömür, can sağlığı, müharibə iştirakçılarımıza da Allah Teala uzun ömür, can sağlığı versin. Sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Hörmətli Şəhidin TV izləyiciləri, ilk öncə verişlərimizin birində qeyd etmişdik ki, Vəliyullah Ermanoviç Əliyev Dağıstan Respublikasında anadan doğulmuşdur və bu Azərbaycanlı bizim vətənimizin dar günündə Azərbaycanlı olaraq vətən uğrunda döyüşlərdə iştirak etmişdir və birinci xanımın, vitse xanımımızın Sevil Əliyevanın dövlətimizin sahəsində uzun müddətdən sonra valideynlərimizə şərait yaradıldı ki, hər zaman, hər bir bayramımızda ürəkləri istədiyi vaxt öz şəhidlərini ziyarət etsinlər, şəhidimizi ziyarət etsinlər və bugünkü Zəfər Bayramı günü münasibətilə biz də şəhid valideynləri kimi sizləri təbrik edirik. Allah'tan sizlərə səbir diləyir, Allah səbirinizi versin deyirik. Şəhidlərimizin məkanı cənnət, məqamları uca olsun. Allah onların torpağını sizlərə ömür versin. Şəhidlərimizi yaşasın. Allah bütün şehitlərə rəhmət etsin. Allah da Azərbaycanın müharibi kürkəsməsin. Həmçə bayrağı yükseklərdə olsun. Prezidentimizə də Allah uzun ömür, can sağlığı versin ki, bu şehitlərə baxırlar, hər şey şərait yaratırlar. Azərbaycan həmçə var olsun. Qüdrətli olduğu vardır, maşallah, şükür. Hələ kimi oğulları, ordumuza Allah uzun ömür, can sağlığı versin. Şükür. Belə güclü oldu, bir yumruq oldu, torpaqlarımızı əllərindən təmizlədi. Bu şehitlərə də Allah rəhmət etsin. Qazilərimizə Allah uzun ömür, can sağlığı versin. Sağlamalı olsun. Sağ olun. Allah səbrinizi versin. Bir daha şəhidlərimizin məkanı cənnət. Sağ olun. Allah sana sizlərə versin. Vətən sağ olun. Sağ ol, var imiş. Bir tane bu şekerde gibi olabilir. Allah canı sağ olasın. Allah kömək olsun. Sağ ol.
səbrinizi versin. Çox sağ olun. Allah məkanın cənnət, məkanı eləsin. Allah təala can şəhidlərimizi məkanın cənnətini Allah versin. Allah səbrinizi versin. Vətən sağ olsun deyək. Vətən sağ olsun. Onların da göz aydın olsun ki bugün zəfər günüdür. Bəli, xalqımızın da gözü aydın olsun ki bu günlərdə bu zəfəri yaşadan bu şəhidlərimiz. Şükür bu günə, şükür. İtki vermişiksə de yine torpaqlarımız azalttı. Şükür bu günə. Amin inşallah. Bugün azalttı torpaqlarımız. Allah şükür bu günə. Allah rəhmət eylesin. Allah çok sağ olun. Allah səbir versin. Allah şad olsun. Hamısı cənnətlər. Hamısı cənnətlər. Allah yararsın cənnətlər. Allah'ın izniyle 93. Sana kurban olun. Onu ağlamaya değmez. Vallahi günah da var. Bayramı da var. Bayramı var. Bana ne kadar güzel, ne kadar sevinsen. Atam da şehit değil, kardeşim de şehit. Allah rahmet Benim gözümün qabağında 56 nəfər Koca Vətənin Qaradan gəldi. 56 nəfər güllələrdə köklər sinəş qoşur. Özdəki nə ki, 3 gün dayanmadan həmən o şəhidlərimiz qəhrəmancasına döyüşdü. İndi rəhmətli anam formamı dəyişməsəydi, mən də tanıyıb öldürəcəklər. Yəni söz olanda da üzür istəyirəm. İndi durub mən atamın qardaşım hər gün ağlasam, məsələn, düzdəyir, o günah. Vallahi günahdır. Amma sən buna fəxr eləməsən. Bu olan olur. Bizim fəxrimizdir, hamısı fəxrimizdir. Biri var oğru üstünə gedər, dünyasını dəyişər. Adamlar var ki, deyir, kəş mənim balam da gel şəhid olardı. Fəxr eləyərdim. Olsa hamı tezcə hamısı fəxr eləyirik, hamısı bizim fəxrimizdir. Bugün torpaqlarımızı azaltdı. Fəxr eləyirik. Əlbəttə, ağlamağın adam bazıdır da, ürək dözmür. Anamın gözləri tutulub zəlildik, elə bilmir. Xanım, Allah qardaşımıza qani rəhmət eləsin. Çox sağ olun, çox sağ olun. Biz bu günləri qürur verici bir hiss keçiririk. Bilirsiniz niyə? Bu günləri İlyas qardaşımızın qəbrini ziyarət edirsiniz. Elə şəhidlərimiz var ki, yəni məsəl ki, mənim gözümün qabağında olan bir şeydir. Ağdamın Pircamal kəndində erməni neçə igidlərimizi güllə qabağına qoydu, onlar hamısı zəmidə qaldı. Biz onları tapa bilmədik. Mənim qardaşım da Ağdamda onlar kəfənsiz şəhid oldular. Bugünkü günə min şükür. Bugünkü günə min şükür. Həm bu sevindirici haldır, həm üstəli haldır. Üstəli haldır ki, gözəl bir igid etmişsiniz. Sevindirici haldır ki, əlində 2 dənə gül gəlib onu ziyarət edə bilirsən. Allah rəhmət eləsin. Allah yerini dəyişdirir. Allah razı olsun. Allah qazilərimizə can sağlığı versin. Şəhidlərimizə rəhmət Biz də eləsin. sizin qardaşınız. Əlbəttə ki. Hala hamımızın sen bura yığılanları bir kardeşin gözünde bir. Allah sağlısın o da ondan narahat oluyor. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Bugünkü günü zəfəri bizə yaşadan şəhid balalarımızın ruhu şad olsun. Zəfərimizin 5-ci il dönümünü keçiririk. Zəfər Azərbaycana yaraşır. Zəfər bütün Azərbaycan xalqına yaraşır. Çünki 30 il həsrət qaldığımız torpaqları oğullar azad etdi. Buradan bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Qazilərimizin, veteranlarımızın, vətənin keşiyində dayanan oğullarımızın zəfəri mübarək olsun. Cənab Prezidentimizin, Mehriban xanım, zəfəri mübarək olsun. Mən şəhid, baş gizir kəşfiyyatçı Sübhan Abdurrahmanın anasıyam, Mehriban Abdurrahmanova. Sevda bacı Tərlan gəlmir. Qısa Allah bütün şəhidlərimizin şəhadətini ödə eləsin. Və bütün şəhid analarına, atalarına, ailə üzvlərinə Allah şəhadət başsağlığını verirəm. Allah qazilərimizə şəfa versin. Allah Azərbaycan ordumuzu qorusun. Əlbəttə, müharibədə şəhidimiz olmalıdır, yaralı olmalıdır. Ne kim istəməz ki, kimin evladı gənc yaşında dünyasında üstün şəhid olsun. Amma bu gözəl şəhadətdir. Amma həyatda da heç kimə də layiq olmayan şəhadətdir. Allah hər bir insanımızı, Azərbaycan xalqımızı qorusun. Allah Ali Baş Komandanımızı can sağlığı versin. Allah Azərbaycanımızı qorusun, xalqımızı qorusun. Bizlər də xalqımız üçün, Azərbaycan xalqımız üçün və bütün şəhidlərimizin Allah şəhadətini ödəlir. Fərqi yoxdur.
bıçağa qədər nə qədər şəhidlərimiz varsa, Allah bütün şəhidlərimizin şəhadətini versin. Allah xalqımızı qorusun. Onların ailəsinin qarşısında hamısının baş əyləndə əllərindən öpürəm. Sağ olun. Təşəkkür edirəm çəkiliş üzrə görə. Minnətdaram sizə ki, işıqlandırırsınız şəhidlərimizə. Allah sizdən razı olsun. Allah cümlə şəhidlərimizə rəhmət eyləsin. Vətənimizi qorusun, Azərbaycan xalqını qorusun. Gələcəyin cavanlarını qorusun. Bir də yer kürəsinə müharibə arzulamaram. Ali Baş Komandanımıza təşəkkür edirəm. Sizə təşəkkür edirəm xanım. Bu verilişə, bu çəkilişə gəldiyinizə görə, qiymət verdiyinizə görə çox təşəkkür edirəm. Mehdi İsmailin nənəsi olmaqla mən qürur duyuram ki, mənim xalqım üçün mənim nənəm xidmət edir. Təşəkkür edirəm. Allah bütün vətəni qorusun, cavanlarımızı qorusun. Təşəkkür edirəm sizə. Sağ olun. Allah səni qorusun qızım, Allah səni qorusun canım mənim. Sən güzəlməcək. Bəli, bəli, borcumdur. Allah dəyəri qiymətləndirsin, Allah o dəyərin əvəzini versin canım mənim. İstədikləri və balaları var. Allah rəhmət etsin. Bu cür oğullarımız sayəsində 5 ildən artıq biz qələbəni qeyd edirik. Üçrəngli şanlı bayrağımız dünyanın dörd bir yanında dalğalanır. Qalib olaraq, xalq olaraq bu bayramı biz qeyd edirik bu şəhidlərimizin sayəsində. Birbaşa bizim də yaşam borcumuzdur ki, gəlib şəhidlərimizi ziyarət etmək. 90-cı illərdən ta ki bu torpağa, əzəldən bu torpaq üzrə şəhid olan şəhidlərimizi yad etmək. Bu zəfər günündə, bu gözəl bir gündə. Allah sizlərə can sağ versin, ana. Şəhidlərimizin ruhu şad olsun, haqlarınızı halal eləyin. Siz analar anasısınız, siz qeyrətli övladlar anasısınız. Valla sizin haqqınızda nə qədər xoş sözlər desək, o qədər azdır. Sevgimiz bu şəhidlərə hamısını eynidir, hamısını bir qəlbimizə sevirik. Çünki biz körpə olarkən 90-cı illərdə o bizim əmilərimiz, dayılarımız şəhid oldu. Biz gələndə həmişə onları da ziyarət edirik. Bizim yaşam borcumuzdur ki, onları ziyarət edib, ya bura eyni şəhidlərimizi ziyarət etmək bizim yaşam borcumuzdur. Nə qədər yaşayırıq, davam edəcəyik, gənc nəsillərə bunu ötürəcəyik, təhsil ocaqlarında, məktəblərdə təbliğat işləri davam etdirəcəyik biz. Çox sağ olun, ana. Siz sağ olun. Bayramımız mübarək olsun. Şəhidlərimizin ruhu şad olsun ki, bu bayramı xalqımıza, millətimizə bəxş etdiklərinə görə. Allah sizə səbir versin. Amin. Bayram mübarək. Allah'ın çalışması. Sağ olun. Çox sağ olun. Sağ olun. Nə xoş günlərin halımızda. Bu şəhidlərimiz cənnət əhlidir. Bu günləri dövlətimiz bu bayramı bu şəhidlərimizin sayəsində qeyd edir. Bu günləri qalib xalq olaraq dünyanın hər bir yanında Azərbaycan xalqı söz verir. Bu cür oğullarımız sayəsində. Ruhları şad olsun, yerləri cənnətdir. Bizim də birbaşa yaşam borcumuzdur ki, bunları bu əziz gündə ziyarət edirik. Allah məqamlarınızı versin. Allah məqamlarınızı versin. Mən döyüş yoldaşımdır, Rafi. Döyüş yoldaşımdır. Ruh şad olsun. Ruh şad olsun. Allah şəhidlərimizi rəhmət eylesin. Ruh şad olsun. Ruh şad olsun. Necəsiniz? Şəhidimizin ruhunu şad etsin. Allah sayəsində yaşayır və bizim bayramımız qurbanlar. Bu bayramı bizə xalqımıza millətimizə bəxş edən oğullardır. Allah'dan silən bu oğullardır. 30 illik həsrətində olduğumuz torpaqları bizə qaytardı. Birinci Vətən müharibəsinin iştirakçıları. Biz onlar olmasaydı biz də yox oluruz. Çünki düşmən bütün Azərbaycanı yer üzündən silə bilərdi. Şükür Allah ki, o cür baymilərimiz, o cür böyüklərimiz bizə dəstək oldular, ön sinələrini sipər etdilər. Şəhadətə uzandılar ki, bizim torpaqlarımız 20% işğalda dayandı. Amma ki, bizim gənc nəsil böyüdü, vətənpərvər yetişdi, torpaqlarımızı işğaldan azad etdi. Bizim xalqımızın birliyi, bərabərliyi sayəsində biz həmişə dua eləyəndə bir kəmimiz, kim ki şəhidini sevirsə, biz onlar üçün duasıyıq. Allah da onu sevsin. Şəhidini sevənə bizim dualarımız olmalı. Vətən müharibəsində döyüşlərin duaları olmalı. Allah rəhmət eylesin. Allah səbir versin. Allah böyükdən eşlik olmayın. Allah razı olsun. Qəbul etsin. Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah şəhidlərimiz xalqımızın, millətimizin qürur yeridir. Şəhidlərimiz ocaqdır olsun. Bizim gözəl bir gündə 5 il keçməyinə baxmayıb, birbaşa yaşam borcumuz ki, gəlib ilk öncə bizim şəhidlərimizi ziyarət eləmək. Allah sanalara dəyməsin, Allah siz əzizlərə dəyməsin. Ziyarət ziyarətçisi qəbul etsin. Xoş sizin halınıza ki, bu günləri gəlib şəhidi məzarını ziyarət edirsiniz bu əziz gündə. Ruhu şad olsun şəhidimiz. Allah rəhmət eylesin. Ruhu şad olsun.
Ruh şad olsun sevimli. Biz hər zaman deyirik ki, biz bu əmlərimiz, bu dayılarımız sayəsində biz böyüdük, boya başa çatdıq. Bizim 90-cı ildə, hətta ki, əzəldən bu yana biz nələr gördük, xalqımız nələr gördü. Amma biz birinci Vətən müharibəsinin şəhidlərimizi heç vaxt unuda bilmərik. Biz bu əziz gündə onları ziyarət eləmək birbaşa bizim yaşam borcumuzdur. Çünki biz şəhidlər arasında ayrı seçkiyə əsla yol verilməzdir. Biz buna qoymarıq, razı da olmarıq. Biz hər dəfə gələndə də hər bir şəhidin məzarını ziyarət edirik burada. Çünki bunlar, biz körpü uşaq idik o vaxtları, biz görürdük bizim münasibətdə necə vəziyyət idi, ölkədəki vəziyyəti görürdük. Amma bunlar getdilər, sinələrini sipər elədilər. Allah sizlərdən razı olsun, Allah cəhəssizə olsun, ruhu şad olsun. O şəhidlər haqlarını bizə havale etsin. Valla bizim biz onların yatdığı torpağa qurban olaq, bizim onlara ehtiyacımız var. Allah sizdən də razı olsun. Allah səbir versin, Allah səbir versin, Allah müzəşir. Biz də kollektiv olaraq təşəkkür edirik ki, 92, 93-cü il, 94-cü ildə əziyyət çəkmiş, şəhadətə yüksəlmiş, şəhidlik zirvəsinə uzalmış şəhidlərimizi heç vaxt yaddan çıxartmırsınız. Qazilərimizi yaddan çıxartmırsınız. Və mən onu qeyd etmək istəyərəm ki, o vaxtı Azərbaycan yeni müstəqilliyə qədəm qoymuşdu. Nə belə gözəl iqtisadiyyatı, nə belə inkişafı var idi. Ordu yox idi. İnsan əl açıq, əli yalan, yabalarla, baltalarla, ov tüfəklərlə döyüşürdülər. Və bu qəhrəman oğulların sayəsində erməni istədiyinə nail olanmədi. 100 ildən bəri keçənmədi. Nə arzu edir bir şəhidin TV kollektiv olaraq ki, Müzəffər Ali Baş Komandanımızın qaldırdığı dəmir yumruq altında həmrəy olan, bir olan xalqın həmin həmrəyliyi, birliyi daim olsun. Amin, amin. Bəli, cənab. Və Azərbaycanımızın, vətənimizin bir adı var, Azərbaycan, şəhidimizin bir adı var, şəhid. Şəhidlərimizə, qazilərimizə, veteranlarımıza heç vaxt fərq qoymayaq ki, parçalanmamız olmasın. Bax, bu 93-94-cü ildə döyüş yolu keçmiş qardaşlarımızın bugünkü o davamçılarıdır ki, bu zəfərə imza atdılar, 30 il həsrətdə qalmış, tapdaq altında qalmış torpaqlarımızı düşmən məmurlarından azad etdilər və bugünkü zəfəri bizə yaşatdılar. Və mən başda Ali Baş Komandan, Müzəffər Ali Baş Komandanımız olmaqla hal-hazırda ön cəbhədə bizi qoruyan rəşadətli ordumuza uzun ömür, can sağlığı arzulayıram. Allah Taala cəmi şəhidlərimizin məkanını cənnət, məqamlarımızı eləsin, qazilərimizə şəfa versin və döyüş yolu keçmiş müharibə iştirakçılarımızı mən hər zaman deyirəm ki, şəhidlərimiz şəhadətə yüksəlib, şəhidlik zirvəsinə ucalıb, döyüş sıralarından kənar olub, qazilərimiz yaralanıb, döyüşdən kənar olub. Amma bu döyüş yolunu axıra qədər görən, axıra qədər döyüşən müharibə iştirakçılarımızdır, veteranlarımızdır. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun və hər zaman deyirik ki, şəhidlər ölmür, vətən bölünmür. Ona görə də heç bir zaman şəhidlərimizə rəhmət yox, şəhidlərimizə salam olsun deyə. Allah sizləri var eləsin ki, bugün xalqımızın şəhidisiz, bizi şəhidlərimizi tanıdırıq bütün dünyaya. Və biz də Şəhidin TV kollektiv olaraq hər zaman öz qarşımızda məqsəd qoymuşuq ki, şəhid tədbirlərini təmənnasız olaraq çəkək, işıqlandıraq və ictimaiyyətlərimizə çatdıraq. Çox sağ olun, sağ uğurlar arzulayırıq. Bu gözəl əziz gündə, bəli, çox gözəl vurguladınız. Cənab Prezidentimizin uğurlu siyasəti nə zaman edəcəyini dəmir yumruqla sola vuraraq, Cənab Prezidentimiz sura vurdu, ordusuza irəli getdi. Bəli, bizi də böyüdən yaşadan bizim əmilərimizdir, 90-cı illərin döyüşçüləridir. Biz çünki onların əziyyəti əməyə danılmaz indiki vəziyyətdə. Bizim o 90-cı ilin veteranları var bizim üçün, bizim dəyərli əmilərimizdir, dəyərli böyüklərimizdir, ağsaqqallarımızdır. Biz onlarla biz fərq qoymuruq, biz onlara sevgimiz eynidir, şəhidlərə də necə sevgimiz eynidir. Çünki şəhid bizlərə görə şəhid olub. Ta ki əzəldən bu torpaq uğrunda nə qədər şəhid varsa, hər birini hörmətlə anırıq, hörmətlə yad edirik. Ruhları şad olsun. Bəli, müstəqilliyimizdən bəri kim ki Azərbaycanın suverenliyi və ərazi bütövrü uğrunda şirin canından keçib, şəhadətə yüksəlib, şəhidlik zirvəsinə ucalıb,
Allah cəm şəhidlərin məkanında. Allah sizdən razı olsun. Ziyarətinizi Allah qəbul etsin. Minnətdarıq. Uğurlarınız bol olsun. Çox sağ olun. Ürəyindən keçən sözləri Azərbaycan xalqı üçün, bu qəhrəman şəhid qardaşlarımızın ki, bugünkü günümüzdə yaşatdığı bu Zəfər bayramını, xalqımızı Zəfər bayramı münasibətilə bir təbrik edəsin. Sənin də bu şəhidlərin yolunda əziyyətin çox danılmazdır. Hər zaman şəhid ailələrinin yanındasan. Buyur, eşidirik səni. Bugün hər birimiz üçün çox əlamətlər, çox gürurlu gündə Azərbaycan xalqının tarixində bir neçə, yəni bu son bir əsrdə, bir əsrdən də bəlkə biraz artıq 3-4 daha önəmli günləri var. Məsələn, 28 may kimi 1991-ci ilin 18 oktyabrında, əvvəlcə avqust ayının 30-da müstəqillik bəyannaməsi qəbul olundu. İkinci dəfə Azərbaycan müstəqilliyinə qovuşdu. 18 oktyabrda isə Azərbaycan Milli Məclisi dövlət suverenliyi haqqında konstitusiya aktını qəbul elədi və bu əlamətlər tarixlərdən də biri məhz 8 noyabr həm Şuşamızın işğaldan azad edildiyi gündür, həm də Azərbaycan xalqının tarixinə düşən zəfər günüdür. Mənə elə gəlir ki, bundan gözəl gün, bundan gözəl an ola bilməz. Biz 88-ci ildən düz 2020-ci ilə qədər 32 il, yəni torpaqlarımızın necə deyirlər, işğalı faktı ilə yaşamalı olduq. 92-ci ildə müəyyən cəbhədə irəliləyişlər oldu, amma çox təəssüf ki, o irəliləyişlər sonra davam etmədi. Düşmənlərimiz arxasında dayanan qüvvələrlə yenidən bu torpaqlarımızı işğal elədi və çox sevindiricidir ki, məhz Ali Baş Komandanın 2020-ci ilin 27 sentyabr tarixində verdiyi vur əmri ilə Azərbaycan xalqı səfərbər oldu. Azərbaycan ordusu, igid oğullarımız, könüllülərimiz, hərbiçilərimiz bir anın içində müsəlləh əskərə döndülər və torpaqlarımızın müdafiəsinə qalxdılar və dünya tarixində analogu olmayan bir qələbəyə, bir uğura imza atdılar. 30 ildən artıq davam edən, bəlkə də işğala cəmi 44 gündə son qoyuldu. Yenə də deyirəm ki, noyabrın 8-də Şuşamız işğaldan oldu. Biz 28 il 6 aydan sonra Şuşamız işğaldan azad olundu və eyni zamanda da noyabrın 8-i prezidentin sərəncamı ilə yəni bizim təqdirimizə zəfər günü kimi düşdü. Artıq 5 ildir ki, biz bu gözəl anı, qürurlu anı yaşayırıq. Onun dalınca da qisas əməliyyatı oldu, antiterror əməliyyatı olundu və demək olar ki, Azərbaycanın bütün o 86,6 kvadrat kilometr ərazisində bütün güşələrində Azərbaycanın suverenliyi bərpa olundu. Azərbaycanın bütün güşələrində onun üç rəngli bayrağı qaldırıldı. Məhz bax burada uyuyan oğulların, şəhidlərimizin, şəhid balalarımızın, qazilərimizin, vətən sevdalılarımızın, müharibə iştirakçılarının, Azərbaycan xalqının başda da Ali Baş Komandan olmaqla onların sayəsində biz dünyada artıq qalib xalq kimi öz yəni dünya tarixinə, hərb səlnaməsinə öz imzamızı atdıq. Yenə də deyirəm ki, bu əziz əlamətlər günündə bütün şəhidlərimizin ruhları qarşısında baş əyirəm, ruhları şad olsun deyirəm, məkanları cənnətli olsun deyirəm, ruhları ailələrinə kömək olsun. Allah hər bir şəhid ailəsinə, şəhidlərin torpağı sanır, ömür versin, yaşasınlar ki, şəhidlər yaşasınlar. Canlı şəhidlərimiz olan qazilərimizə də Allah can sağlığı versin, yaralılarımıza Allah can sağlığı versin, onların da haqları, əziyyətləri yerdə qalmasın. Çox sağ olun, təşəkkür edirəm. Allah'a Azərbaycan xalqı da bu gözəl gün münasibətini təbrik edirəm. Çox sağ olun, çox sağ olun, borcumuzu, çox sağ olun, təşəkkür edirəm.
izləyiciləri, bildiyiniz kimi bilirsiniz ki, artıq biz şəhidlər xiyabanındayıq. Bugün ayın 2 tarixində, noyabrda 2025-ci tarixdə şəhidlər xiyabanındayıq. Bugün bildiyiniz kimi 3 şəhidimizin il dönümüdür. İlqar və Zaur qardaşımızın il dönümləridir. Hal-hazırda biz qəhrəman şəhidimiz, vətən müharibəsi qəhrəmanı polkovnik Zaur İsmailoğlu Nurdur Əliyevin məzarı başındayıq. Deməli, qəhrəman şəhidimiz polkovnik Zaur müəllimin şəhid olduğu tarix oktyabrın 4-də olur. Şəhidlik zirvəsində ucaldığı oktyabrın 4-də olur və bir ay müddətində şəhidimizin nəşi neytralda qalıb və bugün 2 noyabr tarixində şəhidimizin nəşi torpağa tapşırılmışdır. Biz Şəhidin TV kollektiv olaraq və Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə veteranları müdafiəsi ictimai birliyinin sədr Tahir Məmmədov adından, Şəhidin TV kollektivi adından, şəhidimizin doğmalarına, valideynlərinə, ailəsinə dərin hüzünlə başsağlığı veririk. Allah səbirlə versin deyirik. Və bugünkü İlqar Buqar, Zar qardaşımızın timsalında Allah cəm şəhidlərimizin məkanını cənnət, məqamlarımızı eləsin. Şəhidlərimizə salam olsun deyirik. Başınız sağ olsun, vətən sağ olsun. Belə qəhrəman qardaşlarımızın sahibində bugün Azərbaycan xalqı öz torpaqlarının bütövlüyünə qovuşdu, ərazi bütövlüyünə qovuşdu. Uzun illər həsrət altında qalmış, tapdaq altında qalmış torpaqlarımızla qovuşdu. Ərazi bütövlüyümüz bərpa olundu. Və bugünkü gündə bu şəhidlərimizin sayəsində gördüyünüz kimi xalqımız, gəl nəsil hamısı şad firavan yaşayır inşallah. Bu cür oğulların tökülən qanı qazilərimizin, şəhidlərimizin, qazilərimizin və müharibə veteranlarının, müharibə iştirakçılarının sayəsində bugün Azərbaycan xalqı bu zəfərə yaxınlaşırıq, zəfər gününə yaxınlaşırıq, zəfəri bayramını keçirməyə hazırlaşırıq. Və mən Şəhidim TV kollektiv olaraq başda Zəfər Ali Baş Komandanımız olmaqla hal-hazırda ön cəbhədə bizi qoruyan Azərbaycan ordusuna uzun ömür, can sağlığı arzulayıram. Mətin olsunlar və Azərbaycan ərazi bütövlüyü uğrunda şirin canlarından keçmiş, şəhadətə ucalmış, şəhidlik zirvəsinə yüksəlmiş şəhid qardaşlarımızın hamısına məkanın cənnət, məqamlarımız olmasını diləyirəm. Qazilərimizə can sağlığı, Allah şəfa versin deyirəm və müharibə iştirakçılarımıza da uzun ömür, can sağlığı arzulayıram. Var olsun Azərbaycan xalqı, Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan.